konuşacağım sizlere. Dikkat edin sözlere, üniversite dilleri, hem de güzel cümleleri. Var elin öz sahesi, dördüncü kurs terebesi. Yenur adlı bir oğlan, cüller sen de mihriban. Vurulur üreği bir kıza, sanki yanan olduza. Kız birinci kurstadır, kızın adı da Damladır. Gözelliğiyle tanınır, çoksunu heyran sanır. Yenur deyir dostuna, bir kız sıkıp karşıma. Gören anda vuruldum, yeniden hayata tutundum. Dostu bunu dinleyir, sonra bu tür söyleyir. Boşuna ümidi bağlama, yıllar coşup çağlama. O kızı beğenmez seni, vardır üreğinin teni. Neyse ders başlayır, sevgi coşup çağlayır. Gruplar birleşirler, kızla bu gözleşirler. Bir neçə gün devam edir, neyliyirsə zaman edir. Dersler sona bitende, damlayı ve gedende. Yıllar düşür marağına, çıxır yolda qabağına. Seni sevirəm söyləyir, o da seni sevirəm deyir. Her günü görüşürlər, dərdlərim bölüşürlər. Bir-birinə inanırlar, daha çox bağlanırlar. Görün axı nələr olur, kızın ailəsinə xəbər olur. Damla yığır sevdiyin, deyir var mı bildiyin. Ailəm xəbər tutubdu, bilaxı nələr olubdu. İlnur bunu bilə-bilə, tez gəlir o qız gilə. Görün kızın ailəsi, deyir işi bu kəlməsi. Mən sevirəm kızınızı, parlayan ulduzunuzu. Atası deyir oğlan, yəni sadə insana. Kızımla uzaq olsan, bir dəfəli kənar olsan. Onu sənə vermərəm mən, sözümü də unutmasan. Varətda imkanlısı, özünün əmsi oğlusu. Sənsə kasıb bir insan, dərdi və yoxdur dərman. Elmur bu cür dilə gəlir, tez qayıdıb evə gəlir. Bir neçə gün belə keçir, yazıq da hər gün içir. Qəm kədərdir hər anı, yoxdur çünki imkanı. Sevdiyinə xəbər yox, o sevdiyi nəfər yox. Nələr vardır həyatda, bu fani kainatda. Səhər zəng gəlir buna, gizli nömrədən buna. Zəng eləyib sevdiyi, həmişə deyib güldüyü. Səni sevirəm söyləyir, Elnur onu dinləyir. Sevgini sən halal elə, məni sorğu sual elə. Həmişə sevəcəyəm səni, sən də unutma məni. Məcburərə verirlər, gedəcəksən deyirlər. Elnurun gözləri dolur, açan gülləri solur. İstəmərəm mədbəx ol, diləyirəm ki xoşbəx ol. Elnur da deyir belə, Damla söz verirəm sənə. Mən unutmaram səni, bədbəx eylədim məni. Kız söndürür telefonu, sevgi ağladır onu. Həyat bu cür davam edir, ama niyə belə tez bitir? Səhərsi bir nömrədən, tanımadığı bilmədən. Sək gəlir bu Elnura, deyir ki tez gəl bura. Kızın bacısı yığıbdı, ağlayaraq qalıbdı. Bacım canına qıyıbdı, həyatına son qoyubdu. Gecə intihar eləyib, həyatını viran eləyib. Ağlayaraq söyləyir, tez ona bizə gəl deyir. Elnur gözləri yaşlı, başından çıxır ağlı. Görür sevdiyi yerdə, üstü bağlı kəfəndə. Yaxınlaşır açır üzünü, silir yaşlı o gözünü. Alnından öpür onun, sevgilisi damlanır. Qışqıraraq söyləyir, niyə belə elədin deyir. Gözləri qan içində, soyuq əlləri əlində. Torpağa tapşırırlar, oğlandan ayırırlar. Damlanın bu bacısı da, gözünün ağı qarası da. Yazılan son məktubu, Damla yazıbdır onu. Verir orada Elnura, Damla yazıbdır ona. Elnur saat peşe kimi, elə bu keçmişe kimi. Məzarlıqda ağlayır, ürəyini biz də ağlayır. Sevdiyini alıb əyat, ondan ayrı salıb əyat. Gözü yaşlı ola ola, o damlasız qala qala. Açır oxuyur məktubu, Damla yaza məktubu. Sanım gözüm ağlama, ürəyini sən dağlama. Mən yoxamsa pis olma, xayiş edirəm ki solma. Bir gün yenə qovuşacaq, həmişə yadda qalacaq. Sən ölməyə çalışma, ölmək haqda danışma. Mən olmasam da belə, səni sevəcəm mən belə. Unutmaram mən səni, sən də unutma məni. Xoşbəxt ol, yad olun, hər an ruhu şad olun. Həyatı təmiz puç olmuş, gözləri qan yaş olmuş. Məktub olub göz yaşı, süzülübüdür göz qaşı. Sevgi